Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Dünya miqyasında geniş izləyici kütləsi olan Euronews telekanalı paytaxtımızdakı Novruz şənliklərini tamaşaçıları ilə bölüşdü. Moskva Dövlət Xoreografiya Akademiyasında Azərbaycanın milli rəqslərinə əsr olunan ilmi praktiki seminar keçirildi. Bugün çox sevindirici bir haldır ki, Novruz bayram qabağı bu binada Moskva Dövlət Xoreografiya Akademiyasında gözəl bir tədbir keçirilib. Şuşa şəhərinə turizm məqsədli səfərlərə başlanıldı. Təfərrüatlar mədəniyyət xəbərlərində. İtalyanın turizm operatorlarını təmsil edən bir qrup mütəxəssis ölkəmizdə səfərdə oldu. Bu bizim ilk və son səfərimiz deyil. Qrupumuz məhz Azərbaycanla əyani tanış olmağa gəlib. Səfərimiz çox uğurlu alınır. İndi isə daha ətraflı. Çanaqqala zəfərinin 108-ci il dönümü bizim üçün əlamətdar olub. Türk torpaqlarının azadlığı uğrunda şəhid olan Azərbaycan əskərlərinin xatirəsinə Çanaqqala şəhidliyi ərazisində ucaldılan abidənin açılışı gerçəkləşib. Ətraflı Türkiyədəki xüsusi müxbirimiz Nemət Əkbərlinin reportajında. Türk torpaqlarının azadlığı uğruna gələn döyüşlərdə şəhid olan Azərbaycan əskərlərinin xatirəsinə Çanaqqalada ucaldılan abidə ilə qəhrəman Azərbaycan övladlarının xatirəsi uğruna can verdikləri torpaqlarda ölümsüzləşdirildi. Çanaqqala savaşları Gelibolu tarixi sahəsində ucaldılan Azərbaycan şəhidlər abidəsi Çanaqqala şəhidlər abidəsinə 500 metr məsafədə yerləşir. Kompleks ümumilikdə 1960 kvadrat metr sahəni əhatə edir. Abidə layihəsinin eskizi Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycanlı heykəltaraşlar tərəfindən hazırlanıb. Heykəltaraş Tural Rızaquliyevin layihəsinə əsasən Bakıda hazırlanan və milli ornamentlərin əks olunduğu bürünc barelyefdə çiyin-çiyinə vuruşan Azərbaycan və Türkiyə əskərləri təsvir edilib. İnşaatını 3 ay ərzində gördük biz. 18 marta hədəfimiz var idi bitirmək, onu da çatdırdıq. Gördüyünüz kimi halis bir daşdan 13 metrəlik bir abidədir. İlk növbədən biz heykəlin üstündə çalışanda ilk fikir o idi ki, Azərbaycan əskərinin Türk əskəri bərabər düşmənə qarşı döyüşürdü və burada əlbəttə ki, düşmən çox üstün idi. Amma ona baxmayaraq çalışmışam heykəldə Türk əskərinin və Azərbaycan əskərinin qəhrəmanlığını göstərmək. Açılış mərasimində çıxış edənlər bu abidənin tarixi əhəmiyyət daşıdığını və Azərbaycan-Türkiyə birliyinin önəmli simvollarından biri olacağını bildirdilər. Bu möhtəşəm abidə həqiqətən də Azərbaycan və Türkiyənin dostluğunun əbədiliyinin bir göstəricisidir. 100 il qabaq, 108 il öncə Çanaqqalada çiyin-çiyinə Türk torpaqlarını qorumaq üçün qardaşlar həm Orta Asiyadan, həm Azərbaycandan, həm Qırımdan bütün türklər gəlib Türk torpaqlarının qorunmasında öz canlarını fəda vermişdi. Bu gözəl anıt Çanaqqalı torpaqlarında bütün hər kəs selamlayacaq. Buradan Çanaqqalı'dan bir Türk toprağından, bir vatan köşesinden, Çanakkale'den Bakü'ye selam ediyoruz, Karabağ'a selam ediyoruz, Gence'ye, bütün Türk coğrafyasına selam ediyoruz. Ve inşallah bu Azerbaycan anıtıyla birlikte aramızdaki bağlar daha da güçlenecek, kardeşlik bağlarımız daha da pekişecek. Nemət Əkbərli, Vüsal Qaraca, Azerbaycan Televiziyasının Türkiyə Bürosu, Çanakkale. Dünya miqyasında geniş izləyici kütləsi olan Euronews telekanalı paytaxtımızdakı Novruz şənliklərini tamaşaçıları ilə bölüşüb. Şəxsiz təqdim olunan görüntülərdə qədim Novruz adətlərinin rəqs, musiqi və müxtəlif tamaşalarla yaşadıldığına diqqət çəkilib. Bildirilib ki, Azərbaycanda Novruz mövsümü Bakıdakı Atəşkəh məbədində keçirilən bayram tədbirləri ilə başlayıb və müxtəlif şənliklərlə davam edir. Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Novruz bayramı münasibəti ilə Bahar Nəfəsli Novruz adlı tədbir keçirilib. Burada Azərbaycanın Özbəkistandakı səfirliyinin Azərbaycan Mədəniyyət Mərkəzinin əməkdaşları da iştirak ediblər. Baş tutan tədbirlə bağlı daha ətraflı növbəti video materialda. Hatta
Özbekistandakı Azərbaycan Mədəniyyət Mərkəzinin foyesində təşkil olunan Bahar Nəfəsli Novruz adlı sərgidə Novruz bayramı qeyd olunub. Bayram tədbiri çərçivəsində Azərbaycanın əsrarəngiz təbiətini əks etdirən fotolar milli mədəniyyətimizə dair suvenirlər nümayiş olunub. İştirakçıları Novruz bayramı münasibətilə təbrik edən Azərbaycan Respublikasının Özbekistan Respublikasındakı səfiri Hüseyn Quliyev milli bayramımız olan Novruzun xalqlarımızı birləşdirdiyini söyləyib. Özbekistan-Azərbaycan Dostluq Cəmiyyətinin icraçı direktoru Profesor Erkin Nuriddinov bu milli bayramın ortaq qeyd edilməsinin nə qədər yaxın tarixi mədəni köklərə sahib olduğunu vurguluyor. Çıxışlardan sonra Azərbaycanda Novruz bayramının qeyd olunmasını əks etdirən film nümayiş etdirilib. Bizə gəlib çatan Novruz bayramı burada geniş qeyd olunur. Bizim üçün gözəl bayram proqramının təşkil olunmasından çox məmnunuq. Burada universitetdən çoxlu tələbə və müəllimlər var. Fürsətdən istifadə edib bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edirəm. Tədbirin bədii hissəsində Azərbaycan Mədəniyyət Mərkəzinin nəzdində əməkdar artist Kaykep Aliyeva adına Azərbaycan Qızları Rəqs Ansamblının üzvləri milli rəqslərimizi təqdim ediblər. Novruz Azərbaycan və Özbəkistan xalqlarının irsidir. Xalqlarımızın mədəniyyət irsidir. Azərbaycan və Özbək xalqlarını bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Xalqımızın hər günü Novruz kimi gözəl olsun. Qoy Özbəkistanla Azərbaycan arasında dostluq daha da möhkəmlənsin və inkişaf etsin. Daha sonra azərbaycanlı ifaçılar Vahid Əliyev, Fatimə İskəndərova və beynəlxalq mükafatlar laureatı Sarvinos Kamalova Azərbaycan və Özbək mahnılarını ifa edirlər. Seymur Novruzov, Mədəniyyət Xəbərləri. Azərbaycan milli rəqsləri bütün dünyada təbliğ olunur. Bu dəfə Moskva Dövlət Xoreografiya Akademiyasında Azərbaycanın milli rəqslərinə həsr olunan elmi praktiki seminar keçirilib. Daha ətraflı sujetimizdə. Rusiyada keçirilən Azərbaycan rəqslərinin əsasları adlı seminarda Azərbaycanın əməkdar artisti, Bakı Xoreografiya Akademiyasının baş müəllimi Etiri Cəfərova Azərbaycanın musiqi tarixi barədə ətraflı məlumat verib. Üzeyir Hacıbəyli, Bülbül, Maestro Niyazi, Qılman Salahov kimi dahi musiqiçilərin milli musiqi sənətimizə verdiyi töhfələrdən bəhs edib. Seminarda həmçinin Şərqdə və Azərbaycanda ilk balerina, görkəmli xoreograf Qəmər Almazadə, eləcə də Əminə Dilbazi, Roza Cəlilova, Leyla Vəkilova, Afaq Məlikova və digər tanınmış rəqqas və xoreograflarımızın yaradıcılığı barədə də söhbət açılıb. Leyla Vəkilova, ana narodna artistka Azərbaycanı. Bugün çox sevindirici bir haldır ki, Novruz bayram qabağı bu binada Moskva Dövlət Xoreografiya Akademiyasında gözəl bir tədbir keçirilib. Azərbaycan rəqs əsasları adlanan seminar keçirilib və mən çox şadam ki, Azərbaycan rəqsini burada təbliğ edirəm və Azərbaycan bayrağını öz sənətimlə qaldırıram. Seminarda Azərbaycanın milli rəqsləri olan yallı, nəlbəki, toy rəqsi, sarı gəlin və digərləri barədə tarixi və müasir kadrlardan ibarət video materiallar Etiri Cəfərovanın şərhi ilə nümayiş olunub. Biz Qafqazın milli rəqslərini çox sevirik. Azərbaycanın milli rəqsləri bizə çox maraqlı gəldi. Bilirsiniz, bütün masterklasslar, seminarlar o zaman möhtəşəm olur ki, onu keçənlər öz işinin peşəkarı olsunlar. Etəli Cəfərova öz peşəsinin professionalıdır, möhtəşəm rəqqasdır. Bizim akademiya üçün, tələbələrimiz üçün bu seminar, ustad dərsi çox vacibdir. Qeyd edək ki, Azərbaycanın rəqs sənətinin tarixində ilk dəfə olaraq milli rəqslərimizə aid seminar Moskva Dövlət Xoreografiya Akademiyasında təşkil olunub. Zakir Musayev, Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri.
Moskvadakı Azərbaycan pavilyonunda isə 1940-1950-ci illərdə Azərbaycanda dəzgah heykəltaraşlığı adlı sərginin açılışı olub. Mərasimdə Azərbaycanın və Rusiyanın tanınmış mədəniyyət və incəsənət xadimləri iştirak ediblər. Azərbaycan pavilyonunun direktoru Səadət Qadırova çıxış edərək Rusiyanın Dövlət Şərq Müzeyinin arxivlərində tapılan və ciddi zərər görən Azərbaycanlı heykəltaraşların əsərlərinin Heydər Əliyev fondunun dəstəyi ilə yenidən orijinal görünüşə qaytarıldığını bildirib. Tədbirdə vurğulanıb ki, sərgi Azərbaycanla Rusiya arasında mədəniyyət əlaqələrinin inkişafındakı əməkdaşlığın davamıdır. Sosialist realizm dövrünü əks etdirən sərgi 2024-cü ilin yanvarına kimi sənətsevərlər üçün açıq olacaq. İlkin olaraq bu sərgi Rusiyanın Şərq Müzeyində baş tutdu. Bundan sonra biz danışıqlara başladıq ki, heykəllər Azərbaycan pavilyonunda da nümayiş olunsun. Bu məsələdə Rusiya Mədəniyyət Nazirliyinə təşəkkür etmək istəyirəm. Onlar bu mövzuda bizi dəstəklədilər və muzey də bizim səsimizə səs verdi. Mənə elə gəlir ki, məhz bizim pavilyon heykəllərdən ibarət sərgi üçün ən əlverişli yerdir. Heydər Əliyev fondun dəstəyi ilə yenidən bərpa olunan bu heykəllər ötən ilin payızında bizim bu muzeydə sərgiləndi. Ancaq ekspozisiya qısa müddətdə açıq oldu. Elə o vaxt bizdə fikir yarandı ki, daha uzun müddətə qonşumuz olan Azərbaycan pavilyonunda da bu heykəllər nümayiş olunsun. Azərbaycan muzeyləri ilə bizim çoxdan əməkdaşlığımız var. Bu sərginin də keçirilməsi həmin əməkdaşlığın nəticəsidir. Azərbaycanın xalq şairi Səməd Vurğunun anadan olmasının 117-ci il dönümü münasibəti ilə Ev Müzeyində ədəbi bədii gecə keçirilib. Tədbirdə Mədəniyyət Nazirliyinin nümayəndələri və incəsənət xadimləri iştirak ediblər. Vüsalə Məmmədzadənin sujetinə baxaq. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan. Həqiqət naminə deyək ki, bu ifa bizim hər birimizi kövrəldir. Qəlbimiz də, gözlərimiz də dolur. Öz vətəninə sevginin və eşqin hüdudsuzluğudur bu şeir. Böyük şairə xalqımızın hədsiz məhəbbət, hörmət və ehtiram göstərməsinin şahidi olan Heydər Əliyev, xatirələrində gənc yaşlarından şairin əsərlərini maraqlı oxuduğunu və bunun onun bir insan kimi formalaşmasında, təhsilində, əxlaqında, mənəviyyatında çox böyük rol oynadığını deyirdi. 1920-ci illər Azərbaycan tarixinin son dərəcə mürəkkəb, son dərəcə gərgin bir dövr idi. Və belə bir devirdə Səməd Vurğunun ədəbiyyata gəlməyi həm dilimizi qorumaq baxımından, Azərbaycan bədii dilini yeni bir səviyyəyə çatdırmaq baxımından, həm də milli yaddaşımızı, millətin varlığını qorumaq baxımından Səməd Vurğunun Azərbaycan ədəbiyyatı tarixində müstəsna xidmətləri oldu. Ədəbi bədii gecədə şairə əsr olunan video çarxda nümayiş olundu. Tədbir iştirakçıları Səməd Vurğunun yaradıcılığından, yazıçının Azərbaycan ədəbiyyatındakı xidmətlərindən söz açaraq qatirələri yada saldılar. Səməd Vurğun bahar ərəfəsi dünyaya gəlib və mən artıq yaşa dolmuşam və mənim ağlım kəsəndən mən Səməd Vurğunun demək olar ki, bütün ad günlərində iştirak eləmişəm. Və bu gündə Səməd Vurğunun 117 illiyi bu evdə özünün ocağında qeyd olunur. Səməd Vurğun artıq bu gün bəllidir ki, bundan sonra da yüz illər yaşayacaq, yüz illər var olacaq. Nə qədər ki Azərbaycan var, Səməd Vurğun var və Səməd Vurğun olacaq. Tədbirin bədii hissəsində piyanoçu Cavad Əfrasiyab tanınmış bəstəkar Vaqif Mustafazadənin Bayatı Şiraz əsərini ifa etdi. Vüsalə Məmmədzadə, Elvin Qəhrəmanov, Mədəniyyət Xəbərləri. İtaliyanın turizm operatorlarını təmsil edən bir qrup mütəxəssis ölkəmizdə səfərdə olub. Şəkiyə də gedən nümayəndə heyəti buranın turizm potensialına heyran qalıb. Azərbaycanın turizm mərkəzlərindəndir qədim Şəki. Xan sarayı, Kiş kəndindəki Alban məbədi, orta əsrlərə aid karvansaraylar, tarixi memarlıq abidələri, yerli sənətkarların əl işlərinin sərgiləndiyi sənətkarlar evi turistlər üçün cəlbedici məkanlar hesab edilir.
İtalya'dan olan turizm mütəxəssisləri də şəhərin bu imkanlarını yüksək dəyərləndirdilər. Deyirlər ki, tarixi abidələrin müxtəlifliyi qonaqları yormur. Şəki çox xoşumuza gəldi. Azərbaycan mətbəxi əladır. Səfərimizin məqsədi Azərbaycan haqqında geniş məlumat toplamaqdır. Təbii ki, peşəmizdən irəli gələn bütün məlumatları İtaliyada potensial turistlərə təqdim edəcək və İtalyanlar bu gözəllikləri özləri əyani görəcəklər. İtaliya ilə Azərbaycan arasında sıx əlaqələrin kökləri daha qədimlərə söykənir. Turizm sahəsi bu ölkədə iqtisadiyyatın lokomotivlərindən hesab olunur. Avropanın gəzməli və görməli yerlərinin əksəriyyəti də elə İtaliyada yerləşir. Bəs İtalyanlar Azərbaycanı necə görürlər? Bu bizim ilk və son səfərimiz deyil. Qrupumuz məhz Azərbaycanla əyani tanış olmağa gəlib. Səfərimiz çox uğurlu alınır. Doğrudan da sizin ölkənin həm tarixi, həm də təbiəti zəngindir. İnsanları isə həddindən artıq qonaqpərvərdir və biz İtalyanları çox xatırladırsınız. İtaliya və Azərbaycanı bağlayan tarixi və mədəni incəlikləri öyrənəcəyik. Yeri gəlmişkən, pandemiyadan sonra ölkənin turizm sahəsinin bərpasına, turizm əlaqələrinin genişləndirilməsinə və əməkdaşlıq perspektivlərinə, eləcə də təcrübə mübadiləsi aparılmasına diqqət bir qədər də artırılıb. İtaliyanın tur operatorlarını təmsil edən bir qrup mütəxəssisin dəvəti də belə layihələrdəndir. Burada da bizə Dövlət Turizm Agentliyi dəstək oldu, köməkli elədilər və biz dəvət elədik Azərbaycanı, Bakını və Şimal regionlarını göstərdik, bu potensialı mehmanxanaları, maraqlı yerlərini, abidələrini hamısını göstərdik. Yəqin ki, nəticə çox müsbət alınacaq, hələ ki, hamı razıdır, çox böyük maraq göstərdilər. Xatırladaq ki, İtalyanlar İramızdan əvvəl Qobustanda, müasir dildə desək, latınca öz ilk turist postlarını yazıblar. Məşhur Venesiya səyyahı Marco Polo isə qeydlərində Azərbaycanı neft və oddan ibarət ölkə kimi təsvir edir. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habil qızı, İlham Rızayev, Mədəniyyət xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlar idi. Sağ olun, sağlıqla qalın.